Növbəti maşını təqdim edirik. 165 min original probeki ilə bir dənə Opel Astra var. Mənim son vaxtlar nəsə xoşuma gəlir bu maşınlar. Yığacağam balaca, ekonom, rahat. Mexanikadır. Mexanika sürətlər qutusudur. Salonda hər şey qaydasındadır. Neçənci ildir? Bəy. 2005-ci ildir. Motor nədir? Mühərrik nədir? 4 set motordur. Original probekti 5 klasikadır. Rəngsiz maşın. Rəng maşına dəyməyibdir. Maşına rəng dəyməyib. Maşın çox gözəl, sveji maşındır. Qəşəng vəziyyətdədir. Salonu da elədir. İndi çöldən də çıxıb çəkib göstərəcəm sizə. Baxarsınız. Qiyməti nədir? Qiyməti 12 min. 12 min. Real müştəri olsa razılaşma olar? Bəli, bəli. Olar. Əlaqə nömrəsi zəhmət olmasa? Əlaqə nömrəsi 050. 050. 632. 5118. Zəng vurarsınız, Sumqayıtda yaxınlaşıb maşına baxa bilərsiniz. Gəlin çöldən də çəkim göstərim sizə. Fəriş xanasını da göstərək. Açıq vəziyyətdədir. Əziz dostlar, növbəti maşını təqdim edirik. Maşın barəsində məlumat verənə qədər kanalımıza abunə olmağınızı unutmayın. Çünki növbəti videolar paylaşanda o barədə sizin məlumatınız olacaq. Opel Astra var. Universal kuzadır. Gəlin birinci belə çəkim göstərim. Salon da səliqəlidir, qaydasındadır. Maşının belə deyək, həm içərdən, həm çöldən heç bir nöqsanı görsənmir. Sahibi məlumat verir ki, vurubsuz, udarsız maşındır. Neçənci ildir? 2005. 2005-ci ildir. Mexanikadır. Motor nədir? 1.4 SEP motor. Benzində. Hər şey qaydasındadır maşında. Motoru, karabası falan. Katalizator nə kimi üstündədir. Maşının hər şey qaydasındadır, problemi də yoxdur. Neçədir qiyməti? Qiyməti elə bu da 12 min manat qiymətidir. Real müştəri olsa yəqin ki, razılaşma olar. Gənc çöldən də çəkim göstərim bu qəşəng maşını. Əgər ekonom maşını istəyirsinizsə, sahibi ilə əlaqə saxlayın. Yaxşı vəziyyətdə olan bir maşın var burada. Əlaqə nömrəsini deyin, zəhmət olmasa. 077 Aha. 632 Aha. 5118 5118 Və əşxanasına da baxın. Səliqəlidir, təmizdir. Baxılmış maşındır. Yəni, çaplan maşın deyil. Növbəti maşını təqdim edirəm sizə, dostlar. Növbəti Astra'nı çəkirik hal-hazırda. Bir dənə də Astra var burada, xoşuma gəldi. Qırmızı rəngdədir, çöldən çəkib göstərəcəm. Mexanikadır. Motor nədir? 1.4 benzin. 1.4 benzin. 2009 ili. 2009-cu ildir. Yürüş nə qədərdir? 252 min. 252 min də yürüşü vardır. Neçə? Motor sıfırdan təzə yığılıb. Aha. Maşında heç bir vuruq udar yoxdur. Vuruq udar yoxdur. Motorun karobkası, xadavoy filan hamısı. İki günə heç bir xərc tələb olunmur. Aha. Xərc tələb eləməyən maşında elə yaxşı ki, yaxınlaşmışam dostlar. Yəni qıraqdan da diqqətimi cəlb elədi, yaxınlaşdım. Görsənə... Kosmetikaya bir ehtiyac var. Kosmetikaya ehtiyac var? Yoxdur, yoxdur. Ha, yoxdur. Yoxdur. Elə dediyim kimi, elə yaxşı maşını seçmişəm. Bax dostlar, sizin üçün. Ekonom maşın axtaranlar zəng vura bilər. Sahibi ilə danışa bilər. Harada baxa bilərlər maşına? Yasamalda. Yasamalda? Hə, kartusun yanında yaxınlaşıb. Maşına da canlı baxa bilərsiniz. Mən əgər çəkdiyim sizə kifayət eləməsə, real belə deyim, maraqlansız maşından. Neçə deyirsiniz maşını?
11.7'ye deyirəm. 11.7'ye. Yəni real müştəri olsa yəqin ki, biraz şey eləmək olar. Lap yaxşı. Əlaqə nömrəsində deyin. 055 309 21 21. 21 21. Zəng vurarsınız dostlar. Ekonom başının maraqlanan dostlar, zəng vurun sahibindən danışın, çıxın çöldən də maşını çəkim sizə göstərim. Dostlar, növbəti maşını təqdim edirik sizə. Opel Astra var. Kənardan xoşuma gəldi. Diqqətimi cəlb elədi. İndi çəkib göstərəcəm sizə. Universal kuzadır. Salon da səliqəlidir. Bir damcı rolda. Dərisində şey var, eybi yox. Mexanikadır. Motor nədir? Dizel. 1.3 dizel. İli də 2006. 2006-cı il 1.3 dizel. Yürüşü nə qədərdir, bilmirsiniz əzbərdən? 380.000. 380.000. Laf yaxşı. Sərfiyyat nə qədərdir, bilmirsiniz? 105-6 litr yandır. Qəşək də yaxşıdır. Şəhərisi hələ. Trasda onda işləm. İyiliyib gedir. Neçə deyirsiniz? 10.800-ə deyirəm. 10.800-ə. Biraz yürünləşmə olacaq. Real müştəri olsa razılaşma olacaq. Harada baxa bilərlər? Razində, maşın Razində yerləşir dostlar. Yaxınlaşıb Razində baxa bilərsiniz. Əlaqə nömrəsini də deyin. Aha, 050. 1077. 77 oldu. 566. 0506. Yəni çöldən də çəkim göstərim. Növbəti maşını təqdim edirik və növbəti Astra'nı təqdim edirik. Bu səfərki Astra hatchback kuzadadır. Gənclər daha çox sevirlər hatchback kuzanı. Daha yığcam olur və mənə görə görünüşü də universallardan daha qəşəngdir. Ona görə də belə bir maşını da çəkək göstərək. Mexanikadır bu da. Motor nədir? 1.3 dizel. 1.3 dizeldir bu da. İl nədir? 2005. 2005-ci ildir. Belə fıradaq salonu çəkək göstərək. Səliqəli salonu var. Heç bir problem yoxdur. Salonda heç bir problem yoxdur. Görünüşünü də çəkib göstərəsən. Görünüşündə də heç bir problem yoxdur. Bəs motorunda, karokkasında... Super vəziyyətdir. Təkərə kimi təzədir. Təzədir, hər şey təzədir. Funksiyalar falan hamısı işləyir. Hamısı işləyir. Kondisiyonlar işləyir. Kondisiyonlar nə qədər işləyir dostlar? Düzdür, indi qışa doğru gelir. Amma yenə də yayda lazımınız gələcək. Lazım olacaq. Ona görə də nəzərə alın. Qiymət nədir? 10.500 deyirik sahibi. Yəni real müştəri olsa yəqin ki aşağı yuxarı demək olar. Maraqlanan şəxslər zəng vursun, əlaqə saxlasın, nömrəsini də deyin, nömrənizi də deyin. 050. Aha. 547. 2364. Zəng vurarsınız dostlar. Gənclər belə deyək. Gənclər üçün ən yaxşı maşınlardan biridir. Yığcam və kompakt. Görünüşü də qəşəng. Əlaqə saxlayarsınız, maşında Razində yerləşir. Gəlib Razində də maşına canlı baxa bilərsiniz, əgər bizim çəkilişimiz sizə kifayət eləmədir. Yaxınlaşarsınız, sizə fırarsınız, sahibi ilə danışarsınız, çöldən də maşını çəkib sizə göstərəcəm.